vaksin vurdurmağı faciəyə çevirirlər. Böyük insanlar da peyvənd olunur. Hamı düşünür ki, doğrudan vaksin vurdurur, yoxsa vitamin C-dir. Bu sözleri əməkdar artist Dilarə Əliyeva ATV Səhər proqramına qonaq olarkən deyib. Aktrisa aparıcı ictimaiyyətin peyvəndə qarşı etinasızlığını tənqid edib. Hələ deyirlər ki, vaksin deyil, çipdir. Bizi güdəcəklər. Sən kimin nəyinə lazımsan? İnsan özünü necə bu qədər böyüdə bilər? Özümüz özümüzü belə böyütməsək, şübhələndiyimiz məqamlara aydınlıq gətirsək, az qala faciəyə çevirdiyimiz məsələlərin həllini tapsaq, hər şey yaxşı olar. Həyatda hər şeyi gülüb keçənlər digərləri ilə nisbətdə daha rahat yaşayır.